Türkiye'de 4 gün küçəyə çıxmaq qadağan edilib. Koronavirus pandemiyası ilə əlaqədar 16, 17, 18, 19 may tarixlərində küçəyə çıxmaq qadağan edilib. Azərbaycanda da insanların çölə çıxmasına bir neçə günlük qadağı qoyula bilərmi? Mətbuat az xəbər verir ki, bununla bağlı deputat Aydın Mirzəzadə bildirib ki, hər bir ölkə koronavirusun yayılma sürətinə görə qərarlar qəbul edir. Türkiye büyük ölkədir. Oraya gediş gəliş həddindən artıq çoxdur. Ona görə də yolxanların sayı kifayət qədərdir. Türkiye'nin belə bir addım atması koronavirusun ölkə ərazisində qarşısını almaq məqsədi daşıyır. Azərbaycanda da koronavirusa yolxanların sayı çoxalsa bu cür addımlar atıla bilər. Hazırda Azərbaycan koronavirusa yoluxanlar və ölənlərin sayına görə öndədir. Bugünkü məhdudiyyətlər elektron icazə üsulu və müəyyən bölgələrin karantində saxlanması günün tələblərinə cavab verir. Əgər Bakı, Sumqayıt, Abşeron və Lənkəranda kəskin artım müşahidə olunsa, Azərbaycanda da bu tətbiq edilə bilər. Vaxtaşırı, operativ qərargah mövcud vəziyyətlə bağlı məlumat yayır. Hər şey insanların sosial davranışından asılıdır. Maska taxılsa, sosial məsafə qorunsa, ehtiyac olmadıqca, evdən çölə çıxılmasa, hesab edirəm ki, bunu etməyə ehtiyac qalmayacaq. Mənbə mətbuat.az saytından.